Mənim Mahmudov Sahil Seyfəddin oğlu. 6 yaşın içində idim. Məcburi köçün düşdük. Bakıda məskunlaşdıq. Bakıda da elə məktəbi bitirəndən sonra, hərbi xidməti bitirəndən sonra qəssablıq işi ilə məşğul oldum. Bura köçəndən sonra da elə həmin fəaliyyətimi burada davam elətdirirəm. Müraciət elədim Dövlət Məşğulluq Agentliyinə. Sağ olsunlar, qısa bir müddət ərzində yəni təşkil elədilər. Bir sahibkar həyətindən heyvanlardan analiz götürülür. Kəsiminə icazə verilirsə kəsilir həmin heyvanlar. Onsuz da həyatda hansı bir işə başlayırsansə, istər-istəməz Bakıda yaşayırsansə, Bakının digər yerindən, digər yerinə köçürsənsə, müəyyən bir müddət sıxıntın olur, örgəşmək. Amma şükür Allah ki, mən elə bura gələn gündən yəni elə bir şey fikrində olmamışam, yəni çətinliyim olmayıb. Örgəşmək asan, yəni elə bir çətin bir şərait yoxdur.